Dedi gəl ikimizə gedək yazla, bula gizli gizli aralarla danışır. Sabahsı günü gedib, ya məndən 2 gün sonra gedib adını yazdırıb köməkli olaraq. Bunu qəbul ediblər. Bura mən heç o birinin qarşısına durmazdım ki, getməz. Yəni onu eləməz. Dizlərində ağrı var idi. Nəsə qərara gəldik ki, bunu idmana qoyaq. Qoydum onu idmana. Heç istəməzdim bu nəsə idman sahəsinə gitsin. Səhətindəki olan narahatçılıq, soyuq dəymə dizlərindəki olan narahatçılığa görə idi əslində. Onu anam idmana dedi ki, qoy fiziki cəhətdən həm güclü olsun, həm idmanla məşğul olsa daha sağlam olar. Nəsə bir ay, iki ay sonra özü alışdı idmana. Bu idman məşğul, bu karate idmanla məşğul olmağa başladı. Bizim evin böyründə köhnə şifer qırıqları var idi. O gəlirdi, hələ idmana təzə-təzə başlayırdı. Gəlirdi, deyirdi ki, gəl bunu qıraq görək kim qıra bilir. Məndən 6 yaş balacadır, təbii ki, mən qıra bilərəm. Amma o deyirdi ki, mən kubiklərin üstünə qoyurdu, vururdu, qırırdı. Mənə gətirirdi, ikisini üçünü qoyurdu, belə ki, cəsəngir. Mən vururdum, qıra bilmirdim. İndi bu düşünürdü ki, indi mənim gücüm çatmadı. Bu idmana gedirdi, özünü məndən daha güclü hesab edirdi. Mütəmadə idmanlardan heç qalmırdı. Oxuyurdu da, başqa məktəblərə getsə də, eləsə də, idmandan heç vaxt qalmadı. Ukrayna getdi, Türkiyə getdi. Ukraynada Avropa çempion oldu, Türkiyədə dünya birinciliyinə çıxdı. Sevindim, nə düzdür, yox idi. İnansız o qədər sevindəydim, heç öz xəstəliyim mənə gözümə görsənmədi. Bir, yəni, o uşaq artıq istədiyinə nail olmuşdu. Ona da çox can atırdı. Çox, çox. Ukraynadan gələndə necə sevinçlə, necə müəllimlər orada çəkiliş qrupası gəlmişdi. Hamımız onu qarşıladıq, dostlarımız hamımız getmişdik. Qalibiyyətlə yenə də qayıtdı. İnanırsan, anasını sevinci bilmir. Ta tort zat pişirib paylayırdı hamıya ki, şirinlik, oğlum qalib olubdu. Qardaşımdan dedim ki, gəl sənin üçün bir yer götürək öz evimizdən, öz həyatımızda bizim yerimiz var idi. Dedim ki, gəl oranı biz sənin üçün gələcək üçün zal dikəyik, sənin şəxsi özvün olsun. Atılışına da özünün məllim yoldaşları var, kukçu, karatədə. Atılışına gəlmişdilər, təzə-təzə uşaqlar başına yığmışdı, hər şey yaxşı idi. Çox böyük bir sevinclə, çox böyük bir fəxirlə o zalın açılışını elədi. Mənim üçün də böyük bir sevinc oldu ki, mən qardaşımın ən böyük arzusunda, ən böyük istəyində yanında oldu. Mənim üçün böyük sevindirici bir hal oldu. Aprel döyüşlərindən sonra Tovuz hadisələrindən sonra bu elə deyirdi ki, mən də gedib yazılacaq, könüllü gedib yazılacaq. Bizim də xəbərimiz yox. Hamıdan soruşurdu, mənə görə sizə zəng eləməyiblər. Deyirdim, niyə zəng eləməyələr? Deyir, onlar da birdən ev çağırış gələr, birdən evə zəng eləyərlər götürməzsən, birdən sənə zəng eləyər, xəbərin olmaz. Deyirdi, bax, hamıdan soruşurdu. Gel saat 11-in yarısı zək gəldi bizə. Gel səhər 7-in yarısı Vankabata gəlsin. Hərbi komisarlığa. Biz sevinə-sevinə gəldi ki. Səhər tezdən gəldik. Anam getdi, atam səhətimlə bağlı qapıdan yola saldıq. Ağrıyırdı atam. Elə qapının ağzında görüşdük. Maşına oturdu, əl elədi, çıxartdı belə. Onda mən elə bir canımı çox pis hissiyat qoyundu. Çox pis olundu, mandatçıdan mənim onun qarşısına durmadı. Artıq elə bil ki, bunun şəhadətimlə razılaşmışdıq. Anam ağlayırdı, mən ağlayırdım, dostlar ağlayırdı. Heç kimdə bir-birinə başa düşmüş ki, biz niyə ağlayırıq? Yəni, bu boyda yola salanlar var da biz, yəni, niyə ağlamalıyıq? Biz, amma nəsə kövrəlirdik də biz onun üçün. Bunu yola salanda ancaq kəşfiyyat qıssasında olanlar idi hamısı, bir gedənlər. Döyüş zamanı bir qram qorxusu olmayan hümmət qardaşlarımızdan olur. Dala çəkilməyən. Yəni, bizdə komandir heyətləri deyirdi, gedmək lazımdır. Gedmək lazımsa, deməli, gedmək lazımdır. Bir addım dalatmaq.
olmaz. Oradan çekilişler, video zat görüntülü şeydi. Hemşe birinci benimle danışırdı. Eminle bir yerde biz Hadrut istiqamətində başladık gitmeye. 4 gün, 5 gün bir yerde yol getdik. Mən evde yok idi de işteydim. Səsini yazmışdı danışa danışa. Dedi danır, səsini yazıram, mamaya qulaq astıracağım. Səsini yazmışdı ki biz de onda Hadrutdayıq, danışa da bilmirəm. Axırıncı danışıq, axırıncı. Amama ilə səhər danışdı. Maraq olmayayım, onu gözümdən astıram. Hamını çox istəyirəm, özü yaxşı baxın, sağlı salam astırırdım məndən maraq. Emin şəhərdə olmamışdan qabaq biz 3-4 dəfə pusquya düşdük. Yəni, qəlbində qorxusu yox idi. Biz bilirdik ki, Eminlə bir yerdə biz ora nəyə gedmişik, nə üçün gedmişik. Bilirdik ki, hər ehtimal. Yəni, biz ölümlə üzbəyüz. Başqa bir şey ola bilməz. Mülayim oğlan idi. İdmançı o qardaşımız idi. Oktyabrın 27-si atam mənə zəng elədi. Mən kənardaydım, işdəydim. Atam mənə zəng elədi ki, bəs halının pis olduğunu bildirdi. Bizdə də evdə biraz tikinti gedirdi deyənə. Dedim, bəlkə də atan demədi mənə telefonda nə məsələdir. Darvaza da açıq idi. Darvazaya tərəf sönəndə gördüm 4-5 nəfər var həyətdə. İşdəydim. Çörək yedik səhər-səhər. Kızlarla oturmuştuk. Neyse böyle çay zat götürdüm, böyle çay içtim. Çörek, çörek buramda kaldı ne bir çay. Neyse böyle hayatımda sıkıntı geldi ben. Artık evde çatanda gördüm ki icra işçileri, belediye işçileri, hamısı bizim kapıdadılar. Darvazadan çıkanda gördüm 4-5 yolu, 10-15 nefer var, yolu yıkıştırırlar. Öyle özüm soruştum. Dedim bir efendim problem var, dedi ki he. Dedim ki, oğlumdur, dedi, oğul şahit ol. Benden qabaq millet doldu, həyatım. Həyatım adam doldu. Ama yine de o atamı görməyənə qədər başa düşmədim. Soruşdum ki, burada niye yığılmışsınız, ne məsələdir? Heç kimi, sizinle bir söz demədi. Mən deyirəm, ay Allah, bunlar niye böyle deyil, şahit oldu. Kapıya girende gördüm ki şey, atam ağlıyor. Atamı görende onda artık başa düştüm ki ha kardeşim şehit olur. Şehit olduğu haberi belki de biz 3 gün qabaqcadan hissedilmiştik. Hem atam hem ben. O ani diyeyim ki bir yarım saatte burada bir millet var idi ki, daha deyilir şeydi, ölüydü. Biz Emin'le Çanakçı'ya kimi getirdik, Çanakçı kendi var. Burada bir yüksəklikdə Emin orada oturmuştu. Bir yerde oturmuştuk, çin-çinə. Orada snapper gülləsinə tuş geldi Emin. Kismətində şəhidliyi bağlamış. O şan bilmək istəyirdi. Ola pis oldum ki, gidip o şişeyi çıkabilmedi, o zirveliye çıkabilmedi. Hemşe deyirdi ki, şişeye bayrağı uzmasadım. O şişe ilk girenlerden biri olmasıydı. Yani çok insan arzusu buldum. Ona hazırlıklıydı, biz halk dedi, ona can atırdı ki, o şişeyi kesin. Şişeyi dedi, almak istedim. Bakarsın deyirdi. Bakarsın, ben şişeye bayrağı uzmasadım. Asılmadı, kısmet olmadı. Cəbrail tərəfdə şəhid oldu, arzusuna çatanmadı. O bayrağı asılanda inanırsınız, 50 min dəfə dedim, nə olaydı, mənim oğlum olaydı. O da mənim oğlum, fərq eləməz. O da bizim evladımızdı. Ancaq elini ta çox görərdim ki, bu bayrağı onun əlində olardı. Qarabağlı başkomanda, sizin rəhbəriniz altında Şuşa şehri işğaldan azad edildi. Yaşasın Cənab Ali Başkomandan.
Eşk olsun Azerbaycan halkına. Karabağ Azerbaycan'dır. Durmuşam benim başım kaldırıp o kadar hönkürtüğünü ağlayıp mümkün ise görmedim de bana. Sen gözün aydın olsun diye gittim kabir üstüne. Mezarın üstüne o kadar ağlamadım bana. Gözün aydın da şu da alındı. O gün sen kısmet olmasa da sevindim dedim ayağım. Oradakiler Allah korusun sağ salamatlıkla gittiler aldılar. Bizim bir üzümüz güldü, bir üzümüz ağladı. Ama o yönde belə biz özümüzü təsəlli olaraq onun baştaşı üzərində sevincimizi bölüşdük. Dedim, gedən təbrikində bunu təbrik eləmək lazımdır. Gedim, babamı təbrik edim ki, gözünü aydın. Şuşa alındı, sən görməsən də Şuşanı alındı, bala. Mən onun tələbələrlə təsəlli taparam. Həqiqətən onun böyük tələbələri var, həm uşaqlarda gələndə. İnanın, mən zala gələndə hamısı gəlir. Bir-bir qucaqlıram, onları öpürəm ki, mən Emilin elə bir iyisinimi deyim. Emilin təsəlli uşaqlarla tapıram. Tələbələri onun adı olduğu yerdə məşq keçəcəklər, onun adına olan bütün sənədlər silinməyəcək, daim yaşayacaq, daim ürəklərdə olacaq. İnşallah ki, nə vaxtsa yarışda keçiriləndə şəhid Emilin adı hallanacaqdır. Bu mənim üçün böyük bir təsəllidir, böyük bir fəxirdir. O uşaqlar hər dəfə gələndə mənə deyirlər, böyük tələbəsi var Rəhim. O uşaq o qədər ki, çox istəyirəm ki, onu görəndə deyirəm ki, Emil gəlir. İntiqamın Os! Os! Masa Mənim iqidlərimlə yarışdan çıxmışıq. Maşallah olsun, iqidlərim də çempion olublar. Qıram da yəni yorğun, soğuğu yoxdur. Çalınmasa silahınla sən öyünmə son qələbə. Hadutu istəyərdim getmək. Çox, mən işlə də həmişə deyirəm. Deyirəm ki, bizə deyirəm, belə sərbəstliyə olsaydı, çox istəyərim ki, Hadutu gedim. İnansız bugünkü günün özündə mənim oğlum şəhid olan yeri gedədim mən. Ən azından o torpağı götürüb ihtimalardım. Nəvəm var. Gəlir, deyirdik, haline gəlmədə deyir, əmim haqqıda danışım. Deyirdi ki, məktub yazmışdı ona. Deyirdi, əmiyə məktub yazmışam, deyirdi, aparaq, deyirdi, üstündə. Sana canlıyım, sana söz verdiyim kimi, dərslərimi yaxşı-yaxşı okuyacağım. Mən üçün çox daxı. Apardım onu qəbir üstünə. Məzarın üstünə şəkili belə məktubu qoydu. Dedim, nənə, əmim bunu necə oxuyacaq? Bizə cavab yazacaq əmi. Deyirəm, yox, sənə qurban. Əmi məktub yazmayacaq, amma əmi bizim həmişə yanımızdadır. Əmi ölməyib, əmi yaşayır. Təsəllim hal-hazırda onun başdaşına gedib ziyarət eləmək, bir də ki, o düzətdiyim, inşallah ki, o abidəni ərsiyə gətirmək. O
bayrak kaldırmak için inansız belki de öyle o bayrağa göre de, vətənə göre de bak canından da keçdi. Yani o bayrağı elinde tutmak, o bayrağı çiğninde taşımak onun için bir şeref idi. Mekanı cennet olsun balam, ne deyim balam, onsuz da cennet. Benim hayallerim vardı, sevdiğim vardı. Benim sevgilim vardı. Ama ben şehit oldum.